istifadəçilər tərəfindən qeyri-qanuni istifadə halları olduğuna görə, yəni müəyyən qanunda, qanuna zidd paylaşımlar etdiyinə görə, deyək ki, müəyyən ruh düşkünlüyü yarada biləcək, ajiotaj çaşqınlıq yarada biləcək materiallar daha çox yayımlandığına görə, Azərbaycan ərazisində TikTok sosial media resursunun fəaliyyəti məhdudlaşdırılıbdır. Yəni, müharibə ilə əlaqəli, döyüşlərlə əlaqəli məlumatlarda, şəhidlərlə bağlı, olan siyahlarla bağlı olan məlumatlarda rəsmi qurumlara istinad etmək daha doğru olardı. Ona görə mən də çağırıram ki, bu arada, bu vaxtlarda daha çox diqqətli olmaq, daha çox ehtiyatlı olmaq lazımdır. İndi mən hesab edirəm ki, o ki qaldı Facebook-dur, YouTube-dur, Twitter-dir xüsusən də. Bunların məhdudlaşdırılmasıyla bağlı hələlik mən elə bir zərurət görmürəm. Nəyə görə? Mən sizə deyim ki, 2020-ci ildə 2-ci Qarabağ savaşından sonra bu cür resurslarda, Facebook-da, YouTube-da, Twitter-də, Instagram-da biz əvvəlki kimi belə, deyək ki, belə paylaşımları müşahidə etmirik. Sanki bizim istifadəçilərimiz xeyli burada inkişaf ediblər. Azərbaycanın sosial mediası xeyli inkişaf edib. Yəni TikTok bura daxil deyil. Xeyli bu müsbətə doğru inkişaf var. Yəni internetlə bağlı elə bir problem yoxdur. Çox güman ki, Azərbaycanda internet istifadəçilərinin sayı, internetdən istifadənin intensivliyi son dövrlər xeyli artıb. Bu baxımdan ola bilsin ki, trafikdə müəyyən problemlər var, çətinlik var. Amma internetin özünün məhdudlaşdırılmasıyla bağlı aidiyyatı dövlət qurumları tərəfindən heç bir rəsmi açıqlama verilməyib. VPN-lə bağlı onu deyə bilərəm ki, əlbəttə VPN hansısa bir resursa daxil olmaq üçün alternativ bir yoldur. Yəni bundan istifadə oluna bilər. Yəni insanlar. Amma bunun üçün də müəyyən risklər var, onu da göz altına almaq lazımdır. Yəni burada sizin məlumatlarınız ələ keçirilə bilər, sizə ziyan dəyə bilər, sizin kompüterinizdə, telefonunuzda olan müəyyən informasiyalar ələ keçirilə bilər və s.